Hörmətli izləyicilər, hal-hazırda bugün ayın 14-ü, 7-ci ay 2020-ci il, Tovuz rayonundayıq, axşam saatlarıdır. İnsanlar Tovuz rayonunun Asan Xidmət Mərkəzinin qarşısına yığılıb, öz əzimkarlıqlarını, öz iradələrini, bu döyüşdə vuruşanları, bu döyüşdə mübariz olan əskərlərimizə, bu döyüşdə şücaətlə qəhrəmanlıq göstərən hərbiçilərimizə dəstək olmaqlarını nümayiş elətdirirlər. Necə oldu ki, belənçi günü bu könüllü gəldiniz bura? İndi biz kimi gəldik? Özümüz daha müharibə gedir, torpaq bizim torpaq namus deməkdir. Şəmkir dünyanın ən gözəl şəhəri olan Şəmkir. Yəni bura tək Tovuzdan yox, Tovuzun ətrafında olan digər kəndlərdən də, rayonlardan da, qəsəbələrdən də gəliblər. İnsanlar hal-hazırda öz coşqularını bizim hərbiçilərimizə, bizim döyüşçülərimizə olan necə deyərlər, əzimkarlıqlarını göstərirlər, onlar da səngərdə möhkəm olsunlar və lazım gələsə də hal-hazırda artıq lazım gəlib. İndi bunlar da gəliblər ki, bu müharibədə, bu döyüşdə hazırlıq. Əmr gözləyirik, hamımız əmr gözləyirik. Bu boyda cəmaat, hamısı başqa rayonlardan gəlib, hamımız əmr gözləyirik. Hazırdır, döyüşə gəlib hamısı. Əmr verilsin, canla, başdan hamımız döyüşə getməyə hazırıq. Birincisi, üzücü xəbərdir ki, belə şəhidlərimiz var, yəni, nə bilim, qurduqları puskudan şəhidlər vermişik. Amma belə də ki, mən belə düşünürəm ki, Azərbaycanda ən azından 2 milyon könüllü döyüşə getmək istəyənlər var. Bizim özümüz də getdik, postdan buraxmadılar. Hər an hazırıq. Ali Başkomandanımız göstəriş versin, hər birimiz qanımızın sonuncu damlasına qədər. Tam Yerevanın mərkəzində kimi yeriməyə gücümüz var. Azərbaycan millətinin, nə bilim, gəncləri, cavanları, yəni bu gücə qadirdir. Allah köməyimiz olsun. Hər birimizə. Sağ olun.